Biz hal-hazırda Bərdə rayonu, Samıq kənd sakini Aqverdiyev Aşahnaz Rizvan qızı tərəfindən daxil olmuş ərizə əsasında həmin ünvandayıq. Səhmət olmasa sözü təqdim edərsiniz. Aqverdiyev Aşahnaz Rizvan qızı Bərdə rayonu Samıq kəndində yaşayıram. Sizin şikayətiniz nə deməkdir? Mənim şikayətim ondan ibarətdir ki, 1998-ci ildə Ə devlet tərəfindən elə belə ki islahata getməyə dair elə bir prezident əl qərar vermişdi ki, uğ öndərimiz qərar vermişdi ki, bütün xalqsuz dövləldə olan torpaqlar islahata getsin. Orda onda da elə belə 98-ci ildə də islahat verilən vaxtı 2007-ci ildə bizə torpaq verildi, pay torpağı verildi. Başqasının yerimizi əkib biçməyə kim mane ola bilər? Sizə kim maneçili törədi ki, siz dövlət tərəfindən sizə ab təhdidi olunur? onunluq verilmiş yeri əkib bitməyə mane olur. Bizdə elə bir kənd sakinidir, Yusifov Yusifdir, Təmir oğlu, elə bir asif fermer təsərrüfatının başçısıdır. O gəlir ə, maneçilik törədir məni, incidir. Qoymur yerimdə əkməyə, deyir mənim yerimdir o. Zətf edib. Mən siz deyirəm mənim yerim zətf edilib. Amma biz də qanunən torpaq bizimdir. O paytorpaq verilən əravədə biz elə bil ki, şeydir. Ə, kadastr verdilər bizə bu parla sahib olduq da. 2009-cu ildə, 2009-cu ildə o bizi verdi məhkəməyə. Bizdən xəbərsiz. Mən torpağımı ondan istədiyimə görə, o məndən o torpağımı geri istədiyim üçün məni verdi məhkəməyə. 2009-cu ildə rayon məhkəməldə onun məhkəməsinə verdilər bizi Şəhər Ərüzümbla üçünə. Onda bizdə elə belə ki, qərar çıxartdı ki, biz o torpaqdan çıxarılmalıyıq. Yəni ona əsasən biz elə bir ki, biz də uru e, o qərarxanadan sonra beydi apellyasiya məhkəməsinə açı apellyasiya məhkəməsində o qərarı qüvvədə saxladı. Siz yerli qurumlara müraciət etmişdiniz. Bəli, torpaq e, xəritə çəkmə komitəsidir, dövlət reestr xidmətidir, ondan sonra Daşınmaz Əmlakdır. Bunlardan hər birindən sənədlərimiz yolu var. Yəni məhkəməyə müraciət eləmişik hər birinə də. Yəni onlara əsasən yenə məhkəmə bizi dinləmədi də. Yəni ki, qərarı onun xeyrinə verdi. Yəni biz ududuq, amma ududmağımıza rəğmən biz apellyasiyada versək, ali məhkəməyə də versə, ali məhkəmənin sədri bizdə elə bir bətcimiz gəlmədiyinə görə biz orada e, icazə olmadı danışmağa, qarşı tərəf danışdı, amma hakim orada qərar verdi ki, sənədi göstərdi ki, mənim bu sənədlə əvəlməyə ehtiyarım yoxdur, amma e, qətnaməni qüvvədə saxladı. Apellyasiya məhkəməsinin, hə, apellyasiya məhkəməsinə hə Ayşal Quvvetə də hə, hər ikisini quvədə saxladı. Amma elə bir danışmadığımıza görə, biz, əgər bəlkə də danışsaydıq, şey alınardı da. Danışmadığımıza görə bizə orada fərəyh qazanmadı. Bu asif fermer təsəvvəfatının rəhbəri Müslim müəllim nəyə əsaslanıb deyir ki, o yerməndir. O əslində onun əlində e, yanıl yəni, ləğv olunmuş sənəd var. Ləğv olunmuş sənədə dair büqetnaməni çıxardıbdı amma o bizim elimizdə sənəd qutcadır, onun əlində heç bir sənədi yoxdur. O sənətə, o torpağa dair heç bir sənədi yoxdur. O qətnaməyə əsaslanaraq deyir ki, yəni məndə qətnamə var. Yəni Azərbaycanda da deyir qanunu, necədir, təsdiqləyən məhkəmədir. Mənim elimdə məhkəmə sənədi var. Ona görə siz o yeri görə bilməzsiniz. Mən adiata qurumlardan xahiş edirəm ki, mənə köməkli edəsin. Dövlətimizə sığınmışam mən. Mən haqqımı tələb edirəm və məhkəmə orqanlarından da xahiş edirəm ki, ədəbə, ədalətli qərar versinlər, bizim haqqımızı qorusunlar. Yəni e, mən də e, bir Azərbaycan vətəndaşıyam, vətəndaşıyam. Yəni mən də yaşamağı istəyirəm. Mən kənd sakiniyəm. Kətfə yaşadığıma görə mənim gəlir mənbəyim torpaqdadır. Yəni e, ailəmi saxlayım, yaşlı bir nənəm var, anam xəstədir. Zəhmət olmasa özünüzü təqdim edin. Məhəneyə Zöhrə Bilankdır. Mən bu kənddə yaşayıram. Bu, bu kənddə kolxozçu olmuşam, kolxozda yaxşı işləmişəm, qabaqcıl olmuşam. Yaxşı medallarım olubdu. Yaxşı belə kətfət olmuşam, manqabatçı olmuşam. Cilahlara getmişəm. Kolxozda cəhnnətin çox olubdu. Torpağım yoxdur. Niyə yoxdur? Torpağımı fermer tərəfə, tərəfə torpağımı aldı, vermir. Deyil mənim Ə, ə əkə bilmirik, bitə bilmirik, biz də dolana bilmirik. Hay görə e, xala. Mən qot verəcəm. Paq, taxıl verəcəm. Mən verəcəm. Üstümə yazıram sənin. Gedim yox. Ha lazımdır. De. Güdənə yazdırıb üstünə. O fermi tərəfə olan vaxtlar. O vaxt bu vaxt nə pulumu vermir? Nə zəh, taxı vermir? E, Elə əkib bitiririk. Mən də burdan çıxıb ölür balalarım. Mən xahiş eləyirəm. Vəzifəli şəhərdən, vəzifəli orqanlardan, məhkəmələrdən ondan sonra vəzifəli şəhərlərdən mənə kömək eləsinlər, mənə torpağımı, mənə alxanlar versinə. Xahiş edirəm özünüzü təqdim edərdiniz. Tambullayev Tomlan oğlu, Radığın Samokhəndizi bətlə azadçılıqda cənnəmdir. Bəlinis kimi, bizim redaksiya mətnizə hərbi yobaşlar Rizvan Qızı tərəfindən şikayət ərizəsi daxil olunmuşdur. Bununla bağlı nə fikirlərinizdir? Bununla bağlı fikirlərimizi söyləyə bilərik ki, onlar sağlam komissiyasının sağ, ıslah, totalan sağlamata gedən vaxtı, onlar o həmin yerdə təsis olub və rəjim mükəttə düşdüyüdə Sonra da müəyyən səbəblərdən ondadır stolpağlarını ayırmaq üstünlüyü. Məhkəmə fragmentində də ağazdan işlədi. Düz o, bugünkü gündə bu qarışıq tərəfdən torpaq mülkiyyətindədir. Ancaq onu deyə bilərəm ki, bunların işləri hal-hazırda məhkəmədə. Yəni bizim məhkəmədə olan işə müdaxilə eləmək səlahiyyətində deyilik. Evet. Yəni də bir çarçı kimi Kimi, bir nizam mənasikini bilə bilərəm ki, bəli, vətəndaş. O torpaq ıı, onların adına çıxarışən verilib böldürlər. Amma o torpaq onların adına çıxarışən verilməsə baxmayaraq dövlət haqqında, indi bunun bu tərəfi də var. Dövlət haqqında bu Yusifov Yusifovun torpağından çıxım. Sadəcə o saatə gedəndə Olmalı idi. Əgər Yusifin torpağından isiata gedidirsə, onun dövlət taxtı rəhlə getməli idi. Yeni çıxarış görməli idi. Bu gün də Yusifin əlində olan torpaq olmalı idi onun yeddi idi. Yusifin əlində bu gün hal-hazırda hər iki tərəf öz haqqının tələb eliyi. Yusif deyir ki, 25 alındı, mən 25 il daha doğra təqdim vaxtım var. Hər vətəndə val ərəldir. Bu adam da deyir ki, mənə buradan çıxarışlanan bölgənin torpağı Buğuna baxmayaraq onu deyə bilərəm ki, onu qeyd edə bilərəm ki, həmin vətən deyirsiz ki, o torpaq necə olur, çeşdir istifadə edə bilərəm. Həm ikisinin də sənədi dövlət axdı, gərək eyni kontrag, eyni yerə düşür. Yusifin də əlində qondan qabaq 25 ildə dövlət axdı var. Yusifin dövlət axdı əlində ola olar, yenidən buna da çıxarış O, yəni dövlət haqqından bölgəyə gedən torbağın sənədi dəyişilmədir. Nübbə ilə bağlı da onlar məhkəməyə müraciət edilib. Yalnız məhkəmələr də öz ədalətini bəraətə çıxarda olar. Haqidli gözünüzə təqdim edəsiniz. Bərdəran rayonu bələdiyyəsinin sədri Məmməd Hüseyn oğlu Elmanov. Bildiyiniz kimi Bərdəran Samık kənd sakinliyində kafeydə yığınaşan naz Rizvan qızı tərəfindən bizim Dedəkçə bizə şikayət əsaslı olmuşdu. Onunla bağlı bu gün sizi yanında olduq və ə, bu həftə sizin rəyinizi bilmək istəyirdik ki, bu barədə siz nə bilirsiniz? Onların torpaq iddiası Asif Qətil fermə təsərrüfatı ilə bağlıdır. Asif Qətil fermə təsərrüfatı omatıb bunlarla Haqqedi və Şahnaldinlə birgə təsərrüfat yaratmışdılar və birgə fermə təsərrüfatı. İndi isə torpaq bölüşündükdən sonra, torpaqlar bölündükdən sonra bunlar öz torpaqlarını tələb, edir, tələb etmişlər. Bununla da bağlı iş yerinə məhkəməyə qədər uzanmışdı. İndi məhkəmə o 1-2 dəfə məhkəmə keçirilibdi, məhkəmə olubdu. Məhkəmə onların hansı haqlı, hansı haqsız olduğunu yəqin ki, təyin edəcəkdi. Əhmedli e, və Şahlazın orada pay torpağı var, ona məxsus. Olaq ona ay çıxarışdı alıblar. Axfir merkəzi təsərrəfatında, orada bələdiyyə torpağı var və e, pay torpaqları var. Buların onda təsərrəfatı var. Axfir fermer kəndli təsərrəfatı e, sizin burada bələdiyyədə qeydiyyatda var, yoxsa yox? Bəli, onların bizdə qeydiyyatı var. 17 hektar bələdiyyə torpağı var. E, onların bizdə müqaviləsi də var. Göstərirsiniz ki, 17 hektar Ancaq bu bəzi mərkəbə kağızlarında 25 hektarda göstərmişdi. Orda Asif fermer cətfə təsdiqatı ki, o qədər onların pay torpaqları var. Yəni burada iki mənağı çıxır. 17 hektar, 25 hektar. İndi sizcə bunun hansı məqsədə uyğundur? Yox, onların orada 17 hektar belədə torpağı. Mən 2015-ci ildən belədə çalışıram. İndi ikinci səfər də seçilmişəm. Mən o dövrdən bura 2015-ci ildən ondan məndən qabaq nə tələb olunur, deyə bilmərəm. 2015-ci ildə mən olaraq 17 iqtisadi müqavilə bağlamışam, 17 dəfə müqavilələr var. 25 hektar belə ola bilər. Və onların özlərinin pay torpaqları da var onun içində. Həmin yerdə, birgə yerdə. Ola bilər o torpaq pay torpaqları indi nə qədər əhsən siyahıya baxdı deyə bilərik, o pay torpaq nə qədər əhsən və həm də orada olan başqa adamlar da varsa, bunların birgə təsərrüfatında onlar cəmi bir yerdə 25 hektar ola bilər.